Azərbaycanda ümumiyyətlə Azərbaycan regional olaraq bir sıra xüsusi təhlükəli heyvan xəstəliklərinə görə endemik qeyri-sağlam zonada yerləşir. Buna görə də həm dövlətin dəstəyi ilə müəyyən qanunvericilik çərçivəsində xüsusi təhlükəli xəstəliklərə qarşı planlı tədbirlər həyata keçirilir. Bildiyiniz kimi tədbirlərin planlaşdırılması və onların icrasının nəzarət qida təhlükəsizliyi agentliyi tərəfindən həyata keçirilir. Ancaq tədbirlərin aparılması isə Kənd Təsərrüfat Nazirliyi və onun aidiyyatı strukturlar tərəfindən həyata keçirilir. Hazırda bugünkü günə ölkəmizdə hər hansı kəskin, xüsusi təhlükəli infeksion xəstəlik mövcud deyil.